Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Yaxın mənbələrdən aldığımız məlumata görə Əliyevlər ölkəni tərk edib. Bəli, Əliyevlər deyəndə, yəni Əliyevlərin kürkücükləri, uşaqları Azərbaycanı tərk edib. Hal-hazırda Leyla Əliyeva Londondadır. Arzu Əliyeva Rusiyada bağ evindədir. Və küçük Heydər Kaliforniyaya qaçıb, oradadır. Dünənləri Kaliforniyada görüblər onu. Nəyə görə tərk edirlər bu Əliyevin kürkücükləri ölkəni? Bəli, onlar da anlayırlar ki, artıq İlham Əliyevin axır nəfəsləridir və bu hakimiyyət məhv olacaq. Bəli, hanı Mehriban Əliyeva, İlham Əliyev? Bəlkə Xaladenikdən çıxardasam, mən deyirəm, Mehriban Əliyeva Xaladenikdədir. Mehribanın belə deyim də törəmələri deyir ki, xeyr, Mehriban Əliyeva sağdır, Mehriban Əliyeva hər gün işinin başındadır. Və nəyə görə sual olunur Mehriban Əliyeva General Polad Həşimovun dəfn mərasimində iştirak eləmədi, ölkənin vitse prezidenti, birinci vitse prezidenti özdə. Nəyə? İndi də mənə məlumat gəldi ki, evladları qaçıb ölkədən. İstəyirəm Azərbaycan xalqı bunu bilsin və həqiqətən də paylaşsın. Çünki artıq Əliyevlərin sonudur. Əliyevlər bilərəkdən ölkədə çaxnaşma yaradırlar. İzləyin və paylaşın.